Dəyərliz izləyicilərimiz, bu gün sizləri Xırdalan şəhərinə salamlayırıq. Xırdalan şəhərində Xəznəpalas şadlıq evinin yaxınlığında 3.5 sot torpaq sahəsində inşa edilmiş, 2 mərtəbəli, 7 otaqlı, şahsi tikili həyət evi təklifimiz var. Gördüyünüz kimi evin geniş həyəti var, həyət tamət daşlı üzlənib. Evin fondamenti beton qartazlı, mərtəbə arası monolit betondur, quruqlu cüt daşla inşa edilib. Evimiz e, illər öncə inşa edilib, sadəcə təmirdən yeni çıxıb. Bu hissədə kombi otağı yerləşir. Küçəsi asfaltdır, enli küçəsi var. Qazı, suyu, işığı daimi, ən ənəmlisi isə sənədi qutçadır. Qiymət də çox münasibdir. İrəlləyən döyğələrdə qiyməti də qeyd edəcəm. Əzizlərim, biz 1-ci mərtəbənin dəhlizindəyik. Deməli, ilk öncə bu hissədən başlayım. Ayırı-ayrılıqda sanitar qovuşaq yerləşir 1-ci mərtəbədə. Burada da var. İstəyən insan, yəni sığon olaraq əlavə yer kimi də istifadə edə bilər. Burada da bir ladovka yeri nəzərdə tutulub. Evimizin döşəməsi laminatdır. Qeyd etdiyim kimi 7 otaqlıdır. Burada yerləşir evimizin geniş mətbəxi. Kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Pəncərlərin qarşısı tam açıqlıqdır. Onu da xüsusi qeyd edirəm ki, əziz izləyicilərimiz, evimizin hər mərtəbəsi 175 kvadrat metrdən ibarətdir. Burada yerləşir birinci mərtəbədə kiçik də olsa belə bir yataq otağı nəzərdə tutulub. Burada isə yerləşir evimizin qonaq otağı. Əzizlərim bir şey xüsusi qeyd edim ki, iki otağın birləşməsidir bu. Yəni ara açılıb istəyə uyğun olaraq, yəni arakəsmələri bağlayıb orada ə, fakt qapı da var iki otaqda, yəni burdan çıxartmaq olar. Amma burda zalı çox geniş nəzərdə tutublar. Gördüyünüz kimi arakəsmələrlə çox geniş, yəni möhtəşəm bir həyət evidir. Bugünkü gündə satışda, yəni belə bir kvadratda, yəni 300 kvadrat 340 kvadrat metr sahəsidir. 1-dən 2, iki, hər ikisi bir yerdə belə bir ev çox az az rast gəlinir. Qırdalan şəhərinin tündür və quru ərazisində yerləşir. Belə ki, əziz izləyicilərimiz, yəni evimizin birinci mərtəbəsi ilə tanış olub, həmin bu qapıdan o böyük qonaq otağına keçidi bir də təkrar gəldiniz zəhmət olmasa. Piləkənləri granit mərmərdəndir. Həm birinci mərtəbənin, həm ikinci mərtəbənin dəhlizi çox genişdir. Qeyd etdiyim kimi, mərtəbələr arası monolit betondur. Evimiz hardasa bir ivimli tikilisidir. Evimizin ikinci mərtəbəsində isə 4 yataq otağı yerləşir. Yataq otaqları ilə tanış olaraq Burda yerləşir yataq otaqlarından biri. Yəni belə genişlikdə yataq otağı hər demədə ələ düşür. Burada yerləşir ikinci yataq otağı. Halloq da genişdir ki, mənə-mənə deyən villanın qonaq otağı boydadır və gördüyünüz kimi ikinci mərtəbənin dəhlizi genişliyi gördüz. Burada yerləşir üçüncü yataq otağı. Ölçü də yetərincədir. Reşotqalar, yəni dəmir barmaqlıqlar quraşdırılıb. Hazırdır. Qazı, su, işığı dailidir. Sənədi, qutçadı. Burada isə belə bir kiçik də olsa, yəni otaq nazərdə tutulub. Böyük bir ailənin yaşaya biləcəyi bir evdir. Və ikinci mərtəbədə yerləşən sanitar qovşağı. Sanitar qovşağında hər iki mərtəbədə aksesuarları quraşdırılıb hazırdır və çardağa çıxış da nəzərdə tutulub. Yəni şəxsi tikilmiş ev axtaran müştərilərimiz bizimlə əlaqə saxlaya bilərlər. Deməli, bir daha qeyd edirəm, əziz izləyicilərimiz, bu gözəl həyət evimiz Xırdalan şəhərində, Xəzinə Palas Şadlıq Sarayının yaxınlığında yerləşir. 3 tam 10.5 sot torpaq sahəsində inşa edilib. Evin öz kvadratı isə 340 kvadrat metrdir. Yəni 170 kvadrat birinci mərtəbə, 170 kvadrat ikinci mərtəbə. Deməli, qaz, su, işığı daimi, sənədi qutca. Evimiz başlanğıc olaraq çox müvafiq qiymətə 185.000 manata təklif olunur. Təbii ki, real müştəriyə qiymətdə razılıq olacaq. Dəyərli vaxtınızı ayırıp videolarımıza baxdığınız üçün hər birinizə təşəkkür edirik. Sizin də satışda olan əmlaklarınız varsa, bizimlə əlaqə saxlaya bilərsiniz.